ای کربلا شاه سلام اولسون سنه، ادلانان زلمیل درگاه سلام اولسون سنه. ای شهید نیزه و خنجر قتیل کربلا، ای تکن امتدن اتری اسرده بی حد بلا، عالمین جان سوسوز اطفال و قربان اولا. ای حجاز و مکه‌نین شاهی سلام اولسون سنه. کیم وریب دور سود اوشاقین اوخلارا سن تک نشان، کیم سنین تک تشنه جان وردی اولوب دور قوسلی قان، کیم حقیقت عصریده وردی سن تک امتحان، نور چشمه قدرت اللهی سلام اولسون سنه. سلام علیکم، عرض ادب بیرم تمام شبکه نورانی و جهانی و مقدسه حضرت زهرا سلام الله علیها گورنلرنا هامزا سلام عرض ادب و هامزن طرفیزدن نائب و زیاریم کربلای محلاده پتروس پروگرامینن سین خدمتیزدی و سین گوزل سلام نازی یتراق آقا با عبدالله حسین علیه السلام. گداخ اول تماسمزی وصل الیاخ و سلام ورسین آقا با عبدالله حسین علیه السلام. سلام علیکم، عرض ادب بیرم محضرزه کربلای محلادن شام غریبان امام حسن مجتبی علیه السلام و آقا رسول الله صلوات الله و سلام علیه شام غریبانده بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. سلام علیکم یا ابا عبدالله و علی الارواح التي هلت بفنائك، علیکم منی سلام الله ابدا ما بقیت و بقی الليل و النهار بلا جعله الله آخر لحظه من لزیارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى اولاد الحسين وعلى اصحاب الحسين. سلام olsun امام حسين عليه السلام، سلام olsun پیغمبره، سلام olsun امام حسن عليه السلام، سلام olsun اهل بيت عليه السلام. سيزه تشكر ederim، الله razı olsun sizden. الله زيارتي قبول لسين، تزلقتان كربلاي مالا زيارت بلزه احسان لسين. سلام علیکم، عرض ادب بیرم محضرزه کربلای محلادن بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. سلام علیک یا ابا عبدالله حسین، سلام علیک یا علی ابن حسین، سلام علیک یا اولاد حسین، سلام علیک یا اصحاب حسین، سلام olsun 73 شهدای، سلام olsun حضرت زهرا سید از النساء آمدن، سلام olsun ابوالفضل عباس سکان کربلایه، سلام olsun حضرت زینب مشتل کربلایه، سلام olsun اسرا قزلرا، سلام olsun اخته اولان شهیده. الله سنن است، الله سنان رمشان از الله لغین افرام نه بو کرانانی یه روز من گرفتن، تمام مریض مریض در شفا بیدنن، آسیدن از دماس دعا بارم ده، اندری دازم آسون، چه تشکر ایلیم سیدن. الله زیارت سی قبول لسین، تزلقتان کربلای محلا زیارت بلز نصیب اوسید. سلام علیکم، عرض ادب بیرم محضرزه کربلای محلادن شام غریبان آقا رسول الله و امام حسن مجتبی علیه السلام ده بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. صلی الله علیک یا ابا عبدالله، صلی الله علیک یا ابن رسول الله، السلام علیک یا ابو الفضل العباس، السلام علیک یا علی اکبر، السلام علیک یا علی اصغر. سیزدن ده چوخ تشکر ایرم، نایب و زیاره اولم بیزم طرف بیزدن و گوشیم ویرم آنم ده بی سلام برسن. بله بیرون. السلام علیکه یا با عبدالله، اصلیت دیگیرم پیغمبرین وفاتنا، امام رزانم وفاتنا، امام رزانم وفاتنا، السلام علیکه یا علی حسین و اصحاب اولاد حسین و علی ابن حسین کربلا، السلام علیکه یا امام حسین، السلام علیکه یا ابل السلام علیکه حواب شهدا، منن خدا حافظ ویرم اغلان ازونه با من دیدم
Allah ziyarətlərinizi qəbul eləsin, tezliqcan Kərbəlayı Məhəllə ziyarət biləcə nəsib eləsin və tezliqcan həm uşağı ilə, həm özü ilə, həm Azərbaycandan karvan karvan müşərrəf olasınız Kərbəlayı Məhəlləyə. Şəb-i şəhadət ağa İmam Rıza aleyhisselamdır. İnşallah İmam Rıza ziyarətdə biləcə nəsib olan. Selamun aleyküm, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məhəllədən buyurun, selam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhisselamə. Selamun aleyküm, Selamun aleyküm ya Abu Abdillah, Selamun aleyküm ibn Resulillah, Selamun aleyküm ibn Emiril Mumin ve ibn Seyyidil Vesil, Selamun aleyküm ibn Fatıma Zahra Seyyidatin Misal Alemin, Selamun aleyküm Hüseyin ve ala Ali ibn Hüseyin ve ala Uladil Hüseyin ve ala Ashabil Hüseyin aleyhisselam. السلام عليك أبا الهوائي جزة عباس عليه السلام السلام عليك ابن أمير المؤمنين السلام عليك يا ابن أم البنين عليهم السلام السلام عليك ابن يا عزت زينب قهرمان كربلاء السلام عليك يا ابن رسول الله السلام عليك يا ابن عزت زهرة سلام الله عليها السلام عليكم بجميع شهداء كربلاء ما الله ورحمة الله وبركاته التماس دعاء دار نائب زيارة ما هم شوي اللهم اجعل وليك الفرج الحجة ابن الحسن العسكري عليه السلام تشكر شما الله زيارت قبول لسين تزلطان كربلاي ما الله زيارت بلزه نصيب olsun سلام عليكم عرضه بلرم مزده كربلاي ما الله دن بيرون سلام بيرون آقا با عبدالله الحسين عليه السلام سلام السلام عليك يا أبا عبدالله وللك ها إلك يألك بفناء شريشة من السلام الله أبدا ما بكيت وبكي الليل والنهار ولا تعالى الله آخر الأهد من لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين عليه السلام السلام عليك يا أبو الفضل عباس عليه السلام السلام عليك يا ابن أمير المؤمنين عليه السلام السلام عليك يا ابن فاطمة السيدة النساء العالمين Təsliyyət deyəm İmam Hüseyin ağama bu şəhadəti, Əli ibn-i Musa Rizanın şəhadətin rəhləti Peyyəmbəri təsliyyət deyəm İmam Hüseyin ağama. Əlləri zağırmasın, çox təşəkkür edirəm. Allahümə əzil vəli içəl fərəz, Allahümə əzil vəli içəl fərəz, Allahümə əzil vəli içəl fərəz, ya Əli. Allah ziyarətizi qəbul eləsin, tezliqcan Kərbəlayı Məhəllə ziyarəti biləcə nəsib eləsin. Selamun aleyküm, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məhəllədən buyurun, selam verin ağa Abu Abdillah Al-Hüseyn aleyhisselamə. Selamun aleyküm, Esselamu aleyhi Hüseyin və ala Ali ibn-i Hüseyin və ala Uladi Hüseyin və ala Ashab-ı Hüseyin. Esselamun aleyküm, ya Abul Fazıl Əqqas. Esselamu aleyküm, ya Resulallah. Esselamu aleyküm, ya Hasan el-Mujtaba. Esselamu aleyküm, ya Garib el-Guraba. Ağacan ziyarət edirəm öz tərəfimdən, ata-anamın tərəfindən, iltimas edənlərin tərəfindən, xanavadəmizin tərəfindən. Onlar ki, əlləri yetişmir onların tərəfindən. Amma Şam-ı Qəribani, Həzrəti Rəsul-ü Əkrəmdir, Şam-ı Qəribani, İmam-ı Həsən Amun Müstəbadir. Samma sükut etdi Həsən ta qəlbi ümmət zar ola. Samma sükut etdi Həsən ta qəlbi ümmət zar ola. İstirdi aləmdə Hüseyn bazar rönəqdar ola. Kərbəla qulzar ola, öz qəbri bizə var ola. Açsa Həsən dil söhbətə, Atsa Həsən dil söhbətə qəlbi salar min möhnətə, Tumma cərayı kulpədə dişçindi düşdü vəhşətə, Tənha Həsən həmrahidi mahi sipəhrə ismətə, Qaldı nə halə bilmirəm sili dəyəndə surətə, Demə o kuçiyə ayrı gəlib gedən var idi, Xanıma sili dəyəndə fəqət Həsən var idi, Xanım yıxıldı həm qəlbini bu qəm böldü,
O həm çağırdı cəmaət, gəlin, nənəm öldü. Allah hamd verirəm İmam Həsən Müsəbanın o ləhcəsinə. Allah ruhların tamam gizlin dəhlərinə dərman eləsin inşallah. Hacətlərimizi rəva eləsin inşallah. İltimas olavay məhsəlizdən. Allah nəfəsə bərəkət versin. Allah tezləfsən biləcə bəqi ziyarəti ihsan eləsin. İnşallah. Qurban olum cəlalət və ya Əbəl Həsən Çox şayiqəm ziyarət və ya Əbəl Həsən Cəddun özü belə büyürübdü müfəzzilə Qurandı əsli mədrəki, roşəndi məsələ Vallahi qəbridən duracaqdır gülə gülə Qail olan vilayət və ya Əbəl Həsən Səlam əleykum, ərzədə bilirəm məhzəzə Kərbəlay mallədən birun Salam verin ağa Abu Abdullah Al-Hüseyin aleyhisselamə. Alo. Salamun aleykum. Səsiz Kərbəlayı məhəllədən pəxş olub. Birun salam verin ağa Abu Abdullah Al-Hüseyin aleyhisselamə. Salam olsun. Əba Abdullah İmam Hüseyin aleyhisselam. Salam olsun. İmam Həsən Hüseyin aleyhisselamə. Salam olsun Fatimiyə Zəhrə salamullahu aleyhaya. Salam olsun Əbülfəz ağaya. Müdürəyəndə nə mətləbi varsa hamısı yetişsin. İnşallah, inşallah. Mən də Allah qismət eləsə, mən də gəlim Kərbəlay ziyarətinə. İnşallah. İnşallah. Bütün ürəyə istəyənlər hamısı gəlsinlər ora. İnşallah, mən də onların içində olum. İnşallah Azərbaycandan karvan karvan müşərrəf olasız Kərbəlayı məhəlləyə Azərbaycan xalqı şiəyi müxlisdirlər Ağa Əmirəl-Möminin əleyhissəlamə İnşallah hamımız karvan karvan müşərrəf olasız Kərbəlayı məhəlləyə Salam olsun hamısına, bütün imamlarımıza, 14 məsumlarımıza, 5 kimsəsizlərimizə hamısına salam olsun Salam olsun bütün Şəhid olan, Kərbəla ziyarətində şəhid olanlara hamısına salam olsun. İnşallah, mənim də qızıma inşallah Allah özü bir xeyirli övlad yetirsin inşallah. Mən də gəlim ziyarətinizə inşallah. Bütün ziyarətdə olanların hamısının mütəssiz olmaq istəyirəm mən də inşallah. İnşallah, inşallah. Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, ərzədə bilirəm məhzəzə, Kərbəlay məhəllədən birun salam verin ağa Abu Abdullah Al-Hüseyin aleyhissəlamə və səqqai Kərbələ həstə Əbülfəz aleyhissəlamə. Əs-səlamu aleykə ya Əbu Abdullah Hüseyin və ələ əvladəl Hüseyin və ələ əshabəl Hüseyin. O Hüseyindir ki, mən onun aşiqiyəm. O Hüseyindir ki, aləm ona aşiqdir. Hüseynin eşqini mənə bəxş etmişdi Xuda. Bu eşqi əlimizdən alma ya Rəsulallah. Allah Hüseynin məhəbbətin şiyələrə çox görməsin. İlahi, sənə an verim İmam Hüseyn ağanın hörmətinə. Biz şiyələrə rəhm eləcəyən. İlahi, bizlərə şəfa inayət eləcəyən. İlahi, bizləri bağışlamamış bu dünyadan aparmacəyən. İlahi, İmam Hüseynə xatir, İlahi, bizi hər bəlalardan qorucəyən. İlahi, sənə an verəm İmam Hüseyin ağaya, ilahi, bizə Kərbəla qismət eylə. İlahi, ağanın zuhurun təcil eylə. İlahi, bizə ağanın əsgərlərindən qərar verəcəyən. İlahi, xəstələrimizə şəfa ver. İlahi, sənə an verəm İmam Hüseyin ağanın hörmətinə, bizə bu dünyada da, o dünyada da rəhm eyləcəyən. İlahi, qəbir cəzəsində bizlərə rəhm eyləcəyən. İlahi, ahirətimizi xeyr eyləcəyən. İlahi, sənə an verəm İmam Hüseyin ağanın hörmətinə, Dünyanın sahibi, Mehdi sahib əz-zaman, zuhurun təzil eləcək. Allah ziyarətçi qəbul eləsin, tezliqsan Kərbəlayı Məhəllə ziyarət biləcə nəsib eləsin. Salamun aleykum, ərzədə verirəm məhzəzə, Kərbəlayı Məhəllədən birun salam verin ağa Abu Abdullah Al-Hüseyn aleyhissəlamə və səqqai Kərbələ həstə Əbülfəz aleyhissəlamə. Salam aleyküm ya Abu Abdullah, salam aleyküm ya İmam Hüseyin aleyhissalam, Fatıma Zehra Seyyidatü Nisa'yı alem, İmam Hüseyin aleyhissalam'ın mübarek kemri fakir burada salamlayıram. İmam Hüseyin hakimine tezirle bu hastalığı,
elimizin, xalqımızın, dünyamızın üstündən kənar edək ki, biz də gələn İmam Hüseyn əleyhissalamı orada yerində ziyarət edək. Allah təala bütün istəyənlərə qismət eləsin. Allah ziyarətçi qəbul eləsin, tezliqsan Kərbəlayı Məlla ziyarət biləcə nəsib eləsin. Ey Rıza, ey Hami Qur'an, salam olsun sənə. Vey olan Qur'an poştiban, salam olsun sənə. Salamun aleykum, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məlladan buyurun, salam verin ağa Abu Abdillah Hüseyn aleyhissalama. Assalamu aleykum ya Abu Abdillah Hüseyn. Assalamu aleykum ya Abu Fadilatbaş. Ya Abu Havaş. İlahi sənə an verən təyəssar şikən deyib Kərbəlanın yetirəmə. Gəlin mərzəri muslimizə. Olay ki, həsir kəfiyə imanı sənə Xudaya şəfaət elə. Mənimlə mərzim var, var ilaha. Sənə an verən şişman Əliyyət Sarın yetirəminə. Ki, həman o ki, Əliyyət Sarın babasını dedi, əvvəl qaydaq olan insanda. Onun yetirəminə. Cəmi nəzər müslimə, hələ qüsus, o məzəri ki, əsiri, səbul ələcə təxsir imarisanı qılır, edin şəfaət elə. Qudayı, hamısın işinə fələk edir, mən dələsindələm. Bir nəhayə təşəkkür edir ki, bu şəbəkədə fəal edir. İranla zəng vuran məqsud müradi. Allah ziyarətçi qəbul eləsin, gün o gün ola ki, karvan karvan müşərrif olasız Kərbəlayı Məllaya. Salamun aleykum, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məllədən Şam-ı Qəriban Ağa Rəsulullah da buyurun, salam verin Ağa Abu Abdillah Hüseyn aleyhissalamə. Ələl Hüseyn, Vəlayəl Hüseyn, Vəlayəl Hüseyn, Vəlayəl Əsxab Hüseyn. Əs-salamu aleykum ya Abu Abdillah, Əs-salamu aleykum. Heyf ola bu balaca balalarımızın səsi qət oldu, internetdə zəif idi. Ya Abu Abdillah, bə haqqı qızın rüqəyə bulara bir Kərbəla ziyarəti nəsib eləcənə. Salamun aleykum, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məllədən buyurun, salam verin ağa Abu Abdillah Hüseyn aleyhissalamə. Aleykum aleykum. Və aleykum əssalam. Salam ərz edirəm Əba Abdillah Hüseyni. Bəli, buyurun, səssiz Kərbəlayı Məllədən pəxş olunur. Əs-salam əleykə ya Əba Abdillah Hüseyni. Və ələ əl-bahil ya Əba Abdillah Hüseyni. Mən bir daha da verirəm uşaq desin. Əs-salam əleykə ya Qaymon. Allah ziyarət dəzi qəbul eləsin, tezliqcan, müşərrif olasız Kərbəlayı Məllayə. Salamun aleykum, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məllədən. Buyurun, salam verin ağa Abu Abdillah Hüseyn aleyhissalamə. Mənim imam Hüseyin İslam verir. Selam, Allah ziyarətçi qəbul eləsin, tezliqcan Kərbəlayı Məllə ziyarət biləcə nəsib eləsin. Salamun aleykum, ərz edə bilirəm məhzəzə, Kərbəlayı Məllədən buyurun, salam verin ağa Abu Abdillah Hüseyn əleyhissalamə və özü Zovvar Seyyidü Şəhəda əleyhissalam səbt elətdirin. Salamun aleykum. Və aleykum əssalam. Əs-salamu aleykum. Əs-salamu aleykum, ya bin Hüseyn. Əs-salamu aleykum, ələ Ali ibn Hüseyn. Assalamu alaykum ala Abdul Hüseyn. Assalamu alaykum ya Abul Fazl Abbas aleyhissalam. Allah razı olsun. Allah ziyarətçi qəbul eləsin və Zovvar Seyyidü Şəhədadan sizin hesab eləsin. Tezliqcan, karvan karvan Azərbaycan
memleketinden müşerref olasız Kerbela-i Mualla'ya, ey rıza, ey dem veren İsa Mesih-i Meryem'e ve eden ecdad-ı gemze naz ab-ı zemzeme, can feda olsun sana şahisen bu aleme, can rıza, ey can-ı cavidan, selam olsun sana. İnşallah İmam Rıza Aleyhisselam'ın ziyaretinde tamam şiyelere kısmet oluyor. Selamun aleyküm, arzada verilen mehzada, Kerbela-i Mualla'dan birun selam verin ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a. As-salamu aleyke ya Aba Abdillah, as-salamu aleyke ya ibn Resulullah, as-salamu aleyke ya ibn Amir al-Mu'minin Aliyyem Naliyyullah, as-salamu aleyke ya ibn Fatımata Zahra-i Seyyidatü Misal Alemin, bütün İslam alemine, Peygamber Aleyhisselam'ın, Hazreti İmam Hasan Aleyhisselam'ın, İmam Rıza Aleyhisselam'ın şehadeti münasebetiyle başsağlığı veririm. Allah sizlerden razı olsun. Allah size can sağlığı versin. Sağ olun. Allah ziyaretsi kabul eylesin. Tezlikle müşerref olasız Kerbela-i Mualla'ya. Selamun aleyküm. Erzede bilirim mehzaza. Kerbela-i Mualla'dan birun selam verin ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a. Abdillah Hüseyin. Esselamu ya Babel Havai Cebel Fez. Ya Elemdar Kera. İlahi sana an veririm. Peresfali sitem diye Kerbela'nın etiramına. Cem-i merizlere. O kesler ki borçsuzla, o kesler ki esir-i karşı Kuday'a özün şefaat ile, rahmet ile. İlahi sana an verre, Ebel Fadil Abbas'ın şan borularına. Deynur Haremi'nde Kuday'a sana an verre, İmam Hüseyin ile İmam Hüseyin'in kardeşlerine. Hamunun hanıvadetini Seyyid Salim ile gelmem de hanıvadem ulaşımınızı. İltiması dua varımdı. Bina teşekkür ederim ki şebeke elzerayı beslendi. Allah size razı olsun. Kuday hafif. Allah ziyaretçi kabul eylesin. Tezlikten Kerbela-i Mualla ziyaret bilize nasip eylesin. Ve hamımız karvan karvan, tamam şeyan emir-el-mumminin bahem müşerref olasız Kerbela-i Mualla'ya. Bu geceler khas gecelerdiler, sefer aydın ahirleridir. Sayılıyum özriz o var Seyyid-i Şehada Aleyhisselam sebt elettiriyum. Ele bir khas işi de yoktur. Fotros programına zenci eliyatıksız ve özri Zovvar Seyyid-i Şehada Aleyhisselam eliyadısınız. Futros programı sizden hatıra yaratmışıq ki dünyanın her noktasında bir dana telefonla, bir dana zancıyla özlü Zovvar Seyyid-i Şehada Aleyhisselam eliyasınız. İndi məvani ziyaret çoxdur. Eğer gelmişsiniz, tənha bir dana zancıyla özlü Zovvar Seyyid-i Şehada Aleyhisselam eliyasınız. Eğer istisiniz, tamam ayınma sizden razı olsunlar. Ağa İmam-ı Sadık Aleyhisselam buyurur, Zovvar-ı Seyyid-i Şehada Aleyhisselam olun. Selamun Aleyküm, arzada bilirim mehzaza. Kerbela-i Mualla'dan birun selam verin Ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a. Selamun Aleyküm. Esselamu alel Hüseyin ve alel İbnül Hüseyin ve ala evladil Hüseyin ve ala ashabil Hüseyin. Esselamu aleyke ya Ebul Fazıl Abbas aleykümselam. Salam olsun bütün Kerbela şehitlerine. Allah onlara hatir, bütün müminlere, el işyerlerine kömək olsun. Allah razı olsun. İnşallah Allah sizin ziyaretinizi kabul etsin ve tezlikten Azerbaycan'dan karvan karvan müşerref olasınız Kerbela-i Mualla'ya. Allah ziyaretlerinizi kabul etsin. Astanında yatır minler qonaq sidqiylən. Ey evi kaşanəsi Rizvan, selam olsun sənə. Ya Abu Abdillah, hamı sənə pənah gətirir. Ya Abu Abdillah, özün möcüzəvi tamam aləmə sabit elətdirdin. Ərbəyin Seyyid-i Şəhadədə 20 milyon cəmiyyət müşərrəf oldu Kərbəla-i Mualla'ya, amma bedun heç günə mərisçilik qeyddilər öz məmləkətlərinə. Ya Abu Abdillah, aləm səni özünə pənah bilir. Olan ki, zəng gəlirlər sözləri budur. Ya Abu Abdillah, bizə də Kərbəla qismət eləcənə. İnşallah Allah hamımıza Kərbəla-i Mualla ziyarəti ehsan eləsin. Selamun aleyküm, ərzədə bilirəm məhzəzə. Kərbəla-i Mualla'dan birun selam verin ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a. Ya Esselamu Aleyküm Ya Ebu Abdillah ve Hüseyin. Esselamu Aleyküm Ya Ebu Fatıma Zehra.
İlahi, bu hürmet-i Hüseyin'imle Ali'ye, bu hürmet-i Hasan, bu hürmet-i Babel Havacı Ebel Fadr Abbas, cem-i merizan-ı musib- Allah ziyaret ezi kabul eylesin. Tezliksan tamam hastalarza, merzlerza, bihakki gamerul aşire, şifayı acil inayet eylesin. Programımız burada başa çatdı. Bugün de onlar ki selam verdiler Ağabey Abdullah Al-Hüseyin Al-İslam'a, özlerin zuvvarı Seyyid-i Şehada Al-İslam karar verdiler. Ama onlar ki eyle bilmediler, selam versinler, elleri çatmadı, şayet WhatsApp'ları yok idi, zəng eləsinlər, telefon tutamadılar. Hər nəhvi eləyənmədilər Seyyid-i Şəhada Aleyhisselamə selam versinlər. Mən qol verəm bu gecə hamımızın əvəzizdən naib-i ziyarı olam Kərbəlayı Məllədə, məxsusən Hərəm Ağabey Abdullah Al-Hüseyin Aleyhisselamdə. O cür ki, televizyonunuzda görürsünüz, izdiham edib. Hələ hərəmlər xəlvət olmayıb. Bu nəmə Cənab-ı Hurrun günü idi və hamı piyada əyaqlın gedirdilər Cənab-ı Hurrun ziyarətinə. Ağalar da hamısı gedirdilər Ağa Əmirəl-Möminanın ziyarətinə. Hamımızın əvəzizdən naib-i ziyarı yox bu mübarək bu qələrdə. İnşallah duamız budur. Tezliqcan hamımız müşərrəf olasız Kərbəlaya və yaxından bu şirinlikləri dərk eləyəsiz və ziyarətləri ziyarət eləsiz, ziyarətgahları. İnşallah, inşallah, bizim duamız budur. Mən sizin hamımızın əvəzizdən salam verəm Ağabey Abdullah Al-Hüseyin Al-İslamə. Ta hamımız, hamımızın əvəzizdən naib-i ziyariyəm Kərbəlayı Məllədəm. Assalamu alayka ya Aba Abdullah və aləl ərvahilləti həllət bifinayik. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله الآخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين وعلى أخي أبو الفضل العباس ابن امير المؤمنين وابن ام البنين سلام الله عليها hamımızın tərəfizdən bu salamı verdim. Onlar ki zəng eləmişlər, onlar ki zəng eləməmişlər, bir hər nəhvi eləyənmədilər zəng eləsinlər. Bu ziyarəti hamımızın əvəzindən elədim və sabit elədim ki hamımızın əvəzindən burada naib-i ziyarə yox və hərəm mübarəklərdə də baz ziyarət namı oxuyacağım sizin əvəzizdən. Fotros proqramı o proqramlardandır ki, zovvarın ixtiyarındadır. İştirak edin. Əgər sabahlamada istəsiniz zovvarı Seyyid-i Şəhada Aleyhisselam olasınız, bu vəxti də, bu saatda yenə sizin xidmətinizdir yox. Sizin intizarınızı çəkirik. Hər kəs istəyir, uzaqdan salam versin Ağabey Abdullah Al-Hüseyin Aleyhisselamə. Sabah bu saatda zəng eləsin və özün zuvvarı Seyyid-i Şəhada Aleyhisselam eləsin. Hamımızın intizarınızı çəkir. Sizin gözəl salam nazı yetirək Ağabey Abdullah Al-Hüseyin Aleyhisselamə. Ağa İmam-ı Sadiq Aleyhisselam buyurur, əgər əlun çatmadı Kərbəlaya, uzaqdan salam ver Ağabey Abdullah Al-Hüseyin Aleyhisselamə. Pəs sabahlama sizin hamımızın müntəzir zux, salam verəsiz Ağabey Abdullah Al-Hüseyin Aleyhisselamə. Duamız budur, ağa zuhur eləsin və məvani ziyarət aradan götürülsin, rahatlar gələsiz, ziyarət eləsiz. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.